Əziz şagirdlərim, sizin üçün maraqlı bir dərs hazırlamışam. Çox qısa da olsa diqqət etməyinizi xahiş edirəm. Gəlin bir yerdə Qarabağ musiqiçilərimizi tanıyaq. Uşaqlar, dünyada bir neçə şəhər var ki, deyilənə görə musiqi onun hər daşına, qalasına, ab-havasına, qayasına, torpağına hopub. Əslində deyilənə görə deməyək, elə tamamilə də elədir ki, var. Belə şəhərlərdən Avstriyanın Viyana şəhərinin adını çəkə bilərik. Viyana klasik musiqinin beşiyi adlanır. İtaliyanın Neapol şəhərinin adını çəkə bilərik. Biz bilirik ki, gözəl oxuma stili, opera ilk dəfə İtaliyada yaranıb. Azərbaycanımızın Şuşa şəhərinin adını çəkə bilərik. Şuşa muğamın beşiyidir. Hətta el arasında, xalq arasında belə bir məşhur bir kəlam da var ki, Şuşada körpələr bələkdə muğam üstündə ağlarlar. Əbəs yerə Şuşanı Qafqazın konservatoriyası adlandırmayıblar ki, 19-cu əsrdə Şuşada 95 şair, 22 musiqi şünas, 38 xanəndə, 16 rəssam, 5 astronom, 18 memar, 16 həkim və 42-yə yaxın müəllim Mirzə olmuşdur. Uşaqlar, bax bu məlumatdan, informasiyadan özünüz görürsünüz ki, Şuşa təkcə musiqiçilər yetişdirməyib. Uşaqlar, gəlin növbəti slayda baxaq. Siz hal-hazırda Mir Möhsün Nəvvab, Keçəçi oğlu Məhəmməd, Zülfü adı Gözəlov kimi xanəndələrimizin, muğam ifaçılarımızın şəkillərini görürsünüz. Davam edək. Qarabağın məşhur xanəndələrindən Cabbar Qaryağdıoğlu, Hacı Hüssü, Seyid Şuşunski, Xan Şuşunskinin adını çəkə bilərik uşaqlar. Yadınızdadırsa əgər, mən 5-ci sinifdə sizə dərs keçəndə qeyd etmişdim, Xan Şuşunskinin əsl adı İsfəndiyar Cavanşirdir. Uşaqlar, sadəcə həm Xan Şuşunski, həm də Seyid Şuşunski Şuşalı olduğu üçün özünə təxəllüs götürüb. Digər gördüyünüz şəkildə Mirzə Sadıq və el arasında Sadıqcan kimi tanınan tarzənimizdir. Biz 9-cu sinifdə keçmişik. Mirzə Sadıq, yəni Sadıqcan, Azərbaycan xalq çalğı aləti tarın ifaçılıq texnikasında dəyişiklik edərək simlərinin sayını 5-dən 11-ə artırmış və tarı diz üzərindən sinə üzərinə qaldırmışdı. Əziz şagirdlərim, siz hal-hazırda Şuşa əsilli bəstəkarlarımızın bir qisminin və gözəl vokal ifaçımız Bülbül Murtuza Məmmədovun şəklini görürsünüz. Uşaqlar, ilk öncə Üzeyir Hacıbəylidən sizə demək istəyirəm. Biz artıq neçə ildir öyrənirik və bilirik ki, Üzeyir Hacıbəyli Azərbaycan profesional musiqisinin banisidir. Üzeyir Hacıbəyli 1908-ci ildə bəstələdiyi Leyli və Məcnun muğam operası ilə Şərqdə və Azərbaycanda muğam opera janrının yaradıcısıdır. Üzeyir Hacıbəyli operetta, yəni musiqili komediyanın əsasını qoymuşdur. Üzeyir Hacıbəyli romans qəzəl janrında yenilik etmişdir. Üzeyir Hacıbəylinin təşəbbüsü ilə bəstəkarlarımız Azərbaycan xalq rəqslərini nota köçürərək onların itməsinin qarşısını almışdır. Üzeyir Hacıbəyli Hadrutda musiqi fənnindən dərs deyirdi. Bundan başqa uşaqlar, siz Sultan Hacıbəyovun şəklini görürsünüz. Sultan Hacıbəyov haqqında biz 5-ci sinifdə və 8-ci sinifdə geniş danışmışıq. 5-ci sinifdən biz xatırlayırıq ki, Sultan Hacıbəyovun Karvan simfonik löhvəsi var. Çox gözəl sevilən əsərlərdəndir. Uşaqlar, Əşrəf Abbasovu xüsusi qeyd etmək istəyirəm. Əşrəf Abbasovu haqqında biz 7-ci sinifdə danışmışıq. Yadınızdadırsa əgər, Əşrəf Abbasov Azərbaycan musiqisində uşaqlar üçün ilk iri həcimli əsər baletin, yəni Qaraca Qız baletinin müəllifi kimi adını tarixə yazıb. Süleyman Ələsgərovun bir şəklini görürük. Süleyman Ələsgərovun Ulduz operasını
operettası, milyonçunun dilənçi oğlu operettası var. Süleyman Ələsgərov Şuşa əsilli bəstəkarlarımızdan biridir. Siz bülbülün şəklini görürsünüz. Bülbül bizim vokal ifaçımızdır və bülbül təxəllüsünü də ona məhz qazandıran kiçik yaşlarından bülbülün çox səsinin gözəl olması və hətta deyilənə görə el dilində belə bir deyim var ki, bülbül uşaq ikən bülbül quşlarının oxumasını təqlid edirmiş və ona görə də səsi çox axıcı, məlahətli, gözəl olduğu üçün ona insanlar bülbül deyə çağırırlarmış. Əsl adı isə Murtuza Məmmədovdur. Uşaqlar, siz hal-hazırda Murtuza Məmmədovun, yəni bülbülün Şuşadakı evini görürsünüz işğaldan öncə. Görün necə gözəldir. Amma növbəti slaydda işğaldan sonra Murtuza Məmmədovun evini görəcəksiniz. Diqqət edin. Baxın, mənfur düşmənlərimiz 1992-ci ilin 8 may tarixində Şuşanı işğal edəndən sonra onlar bülbülün evini görün necə bərbad hala gətiriblər. Hətta orada Şuşada bülbülün evində, yəni yaşadığı evin həyətində bülbülün büstü də bir vaxtlar ucaldılmışdı və hətta o büstün üz hissəsini də dağıldıblar. Amma müzəffər ordumuz 2020-ci ildə Şuşanı işğaldan azad edəndən sonra Cənab Ali Başkomandanın göstərişi ilə Şuşada bülbülün evi və orada məhz həmin büstə bənzər bir büst yenidən bərpa edilərək hazırlanaraq yenidən orada qoyulmuşdu. Əziz şagirdlərim, siz hal-hazırda şəkildə Üzeyir Hacıbəylinin uşaq ikən yaşadığı evin şəkillərini görürsünüz. Hacıbəyovlar ailəsinin Şuşadakı evinin görüntüləridir. Şuşa işğal edilməmişdən öncə çəkilən görüntülərdir. Üzeyir Hacıbəylinin qardaşı Zülfüqar Hacıbəyov da bəstəkar idi. Zülfüqar Hacıbəyovun oğlu isə Maestro Niyazidir. Maestro Niyazi biz bilirik ki, dirijor və bəstəkardır. Əsasən də dirijorluq fəaliyyəti göstərib. Niyazi də Şuşa əsilli musiqiçilərimizdəndir. Uşaqlar, diqqət edin. Mən sizə əsas da vurğulamaq istədiyim bir məqam var. Bülbülün əgər evinin şəklinə xatırlasanız, biraz öncəyə qayıtmış olsanız, siz orada görərsiniz ki, o ev işğal dövründən sonra qismən dağıldılıb. Çünki orada mənfur düşmənlərimiz yaşayırdı. Koma kimi istifadə edirdilər sadəcə və çox baxım Hamsız vəziyyətdə idi, amma buna rəğmən evin divarları qismən də olsa, az bir qismi də olsa qalmışdı. Amma Üzeyir bəyin evinin şəkillərini, Şuşa işğal ediləndən sonraki şəkillərinə baxsaq, oradan çəkilən görüntüləri görsək, çox acınacaqlı vəziyyətdir. Diqqət edəcəyik və Üzeyir bəyin digər bir qardaşı haqqında sizə məlumat demək istəyirəm. Ceyhun Hacıbəyli də mühacirətdə yaşayan və Azərbaycan Xalq Cümhuriyyəti dövründə Azərbaycanın maraqlarını qoruyan, Sovet rejiminə qarşı məqalələr dərc edən jurnalist və yazıcı olmuşdu və çox təəssüf ki, mühacirətdə də həyatını başa vurmuşdu. Əziz şagirdlərim, siz hal-hazırda gördüyünüz şəklə diqqət edin. Üzeyir Hacıbəylinin bax bu evinin görüntüləri Şuşadadır və Müzəffər ordumuz 2020-ci ildə Şuşanı işğaldan azad etdi. 8 noyabr tarixində Zəfər günü kimi tarixə düşdü həmin gün və bu 30 ilə yaxın bir müddətdə dağıdılmış, məhv edilmiş Hacıbəyovların evidir. Bu mənfur düşmənlərimiz təkcə musiqimizi, mədəniyyətimizi uğurlamaqla kifayətlənməyib, onlar bizim mədəniyyət xadimlərinin yaşadığı evləri məhv ediblər. Fikir verin, diqqət edin. Bülbülün evində onların qismən yaşayışı olduğu üçün, amma o evi qoruyub saxlamışlar, yaşayış yerləri olsun deyə saxlayıblar. Amma buranı isə onlar tamamilə demək olar ki, məhv ediblər. Cənab Ali Başkomandanın əmri ilə Şuşa şəhərində Üzeyir Hacıbəylinin evi bərpa edilmək üzrədir. Əslində, əziz şagirdlərim, biz Şuşadan, Qarabağ mədəniyyətindən, Ağdam mədəniyyətindən çox danışa bilərik. Bizim Qarabağa həsr olunan hədsiz sayda çox gözəl xalq mahnılarımız var. Laçın, Mən gedirəm Zəngilana, Qarabağın yollarına düşəydim,
Şuşanın ceyranı və dilimizdə xalq mahnısı qədər əzbər olan Şuşanın dağları mahnısı, hansı ki müəllifi Xan Şuşunskidir. Uşaqlar, bizim Qarabağımızdan nə qədər danışsaq belə azdır. Qarabağın, Şuşanın bütün havası illər keçsə də, bu 30 il ərzində orada yaşamasa da əslən Şuşadan olan hər bir Şuşalının səsində o avaz, o muğam, o musiqi var. Şuşada birinci musiqi məclisinin adı Xarat Qulunun adı ilə bağlıdır. Yəni, sırf o musiqi məclislərini Xarat Qulu təşkil edirdi. Baxın, sizin üçün maraqlı bir məlumatlar yerləşdirmişəm. Musiqi Şunas Xarat Qulunun məclisi Azərbaycanın muğam sənətinin inkişafında çox böyük rol oynamışdı. Hacı Hüsü, Məşədi İsi, Əbdülbağı Sülalov, Dəli İsmail, Keştazlı Həşim, Keçəçi oğlu Məhəmməd, Cabbar Qaryağdı oğlu Şuşa Vokal Xanəndəlik Məktəbinin parlaq nümayəndələri hesab edilir. Əziz şagirdlərim, Qarabağın musiqiçiləri həm də Qarabağın məşhur müəllimləridir. Gəlin onlar haqqında verilən kiçik də olsa bu informasiyanı diqqətlə oxuyaq. Əziz şagirdlərim, diqqət edin, Qarabağın məşhur müəllimlərindən biri də Zakir Bağırovdur. Zakir Bağırov 45 ilə qədər bir müddət Azərbaycan Dövlət Konservatoriyasında hal-hazırda Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyasında fəaliyyət göstərib. Bir müəllim kimi pedaqoji fəaliyyətlə məşğul olub. Onun haqqında məqaləyə diqqət edək. Əziz şagirdlərim, siz hal-hazırda işğaldan qabaqki bir dövrdə Şuşadan foto şəkli görürsünüz. Üzeyir Hacıbəylinin heykəlidir, Şuşadır və keçirilən Xarı Bülbül Festivalıdır. Şuşada Xarı Bülbül Festivalı 1989-cu ildən keçirməyə başlayıb və hal-hazırda siz şəkildə arxaya diqqət etsəz, orada Seyid Şuşunskinin şəklini görürsünüz və onun 100 illik yubileyinə həsr edilən festival olmuşdu. Həmin Xarı Bülbül Festivalı Şuşa işğal edilməmişdən az bir müddət əvvəl may ayında 92-ci ildə keçirib və son keçirildiyi müddət oydu və yenidən Müzəffər ordumuzun sayəsində Qarabağımız, Şuşamız azad ediləndən sonra, işğala son qoyulandan sonra Xarı Bülbül Festivalı
keçirilməsi bərpa edilmişdi. Siz hal-hazırda fotoşəkildə Qədir Rüstəmovu görürsünüz. Xanəndəmiz Ağdamda keçirilən bir konsertdən fotoşəkildi. Xan Şuşunski adına Ağdam Uşaq Muğam Məktəbi nəzdində yaranmış Qarabağ Bülbülləri ansamblı 1986-cı ildən fəaliyyətə başlayıb və 1986-cı ildən yaranmışdı. Xan Şuşunski adına Ağdam Uşaq Musiqi Məktəbi isə 1985-ci ildən fəaliyyətə başlayıb. Məktəbin kollektivi, həmçinin Qarabağ Bülbülləri ansambli yarandığı müddətdən, yəni 1986-cı ildən etibarən bir çox konsertlərdə, festivallarda çıxış etmişdi. Əziz şagirdlərim, ümid edirəm ki, kiçik bir video rolik sayəsində siz Qarabağ musiqiçilərimizin bir qismini tanımış oldunuz. Gəlin musiqimizi, mədəniyyətimizi, Qarabağımızın tarixini yaxşı öyrənək ki, mənfur düşmənlərimizdən nəinki torpaqlarımızı, həm də mədəniyyətimizi qorumağı bacaraq.